Milli Mətbuatın 147-ci ildönüm ərəfəsində eləcə də Mərkəzi Bankın 2021-2023-cü illər üzrə kommunikasiya strategiyasından irəli gələn vəzifələrin reallaşdırılmasına töhfə vermək məqsədilə bugün Mərkəzi Bankda mətbuat nümayəndələri üçün inflyasiya mahiyyəti və səbəbləri mövzusunda növbəti təlim keçirilib. Qeyd edək ki, Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərdən irəli gələn əsas çağırışların və bu istiqamətdə aidiyyatı üzrə görülən işlər barədə məlumatın cəmiyyətə düzgün kommunikasiya edilməsi bu xüsusdə mühüm hədəf qruplarından biri kimi media institutları ilə peşəkar əməkdaşlığın gücləndirilməsi, jurnalistlərin iqtisadi maliyyə, o cümlədən mərkəzi bankçılıq sahəsində biliklərinin artırılması məsələlərini Mərkəzi Bank daim diqqət mərkəzində saxlayır. Media orqanları ilə sıx əməkdaşlıq, onların maliyyə biliklərinin təkmilləşdirilməsi istiqamətində görülən işlər Mərkəzi Bankın siyasətinin və fəaliyyətinin geniş ictimaiyyət tərəfindən aydın başa düşülməsinə, həmçinin siyasət mesajlarının ictimaiyyətə düzgün ötürülməsinə, bank maliyyə fəaliyyətinin mediada geniş işıqlandırılmasına, bununla da ölkədə həyata keçirilən iqtisadi islahatların cəmiyyət tərəfindən aydın qavranılmasına, ictimaiyyətdə düzgün iqtisadi gözləntilərin formalaşdırılmasına xidmət edir. Bugün keçirilən təlimdə iştirakçılara inflyasiya prosesinin nəzəri mahiyyəti, hazırda dünya iqtisadiyyatında baş verən qiymət artımları, ölkəmizdə anti-inflyasiya tədbirləri, o cümlədən Mərkəzi Bankın qiymətlərin sabitliyi ilə bağlı siyasət qərarları barədə ətraflı məlumatlar verilib. Təlim zamanı jurnalistləri maraqlandıran suallar da cavablandırılıb. Daha sonra təlim iştirakçılarının Mərkəzi Bankın sədri Talih Kazımovla görüşü də keçirilib. Təlimin tədbirin sonunda iştirakçılara sertifikatlar təqdim edilib. Sertifikat alanların içərisində Azərbaycan televiziyasının əməkdaşı da var. Bunların hər birinin də